Nəzəb bu məaddi aləmin baharı var. Mənəvi aləmində baharı var. Mənəvi aləmin baharının ayları Rəcəb, Şaban, Ramazandır 3 aydır. Allah Rəcəb ayında xüsusi dəvətnamə verib sizlərə. Bir də ümumi söhbət, ümumi. Və burada xutbə elirəm, ümumi. Bir də var xutbedən çıxandan sonra bir çəkilməni qırağa, bir nəsənə işim var xüsusi. Allah ümumi hamımıza danışmağa icazə verdi. Patran istəyirsiz gəlin danışaq. Amma xüsusi istəyirsiz fərdi söhbət edeyim sizinlə? Desəm necəsən? Amma Allah sənə elə fərdi bir də nə istəyirəm söhbət edeyim. Deyir vaxtı sən təyin edirsən yoxsa mən? Desəm mənmənəm, sülh olar axı. Deyir yox Allahım mən kiməm ki vaxt təyin edeyim? Sən təyin elə. Təyin elədim. Həçandır Reçab ayı. Reçab ayında gələrsiniz xüsusi söhbət edəcəksiniz. Allah fərd-fərd sizinə Rəcəb ayına danışmaq istəyir. Danışmaq istəyən var Allahla? İstəyən var Allahla, cin Allah, mənim sənə nə qədər qəlbimdə sözüm var. Diləsiz sözlərim var. Rəcəb ay axlı biz bizə. Peyğəmbər deyir, o ayə daxil olmaq istəyirsə istihvarla daxil olun. Deyin Allah, məni bağışla başlayın bu gündən istighfarlar eləməyə. Peyğəmbərdən də hədis. İstighfarla daxil olun. Hədis var, Rəcəb ayının süpündə axşamında heç olmasa 70 dəfə deyin: "Əstəğfirullah, Rəbbim və ətəubəy nədir." Danlının özünüzü danlının. Hədis deyə, 5 dəqiqə özünüzü danlamaq 40 ilin ibadətindən üstündür. 5 dəqiqə çəkilsə zikrağda danlanı 40 ildən üstündür. Kim danlıyırsanız, danlayan da insan islah olur gibodunun indi birinci günü 15-in 30-u yaddan çıxart mühəndən deyirəm sizə gecəsi qüssü almaq tövsiyə olunub. Qüss ola bil düz qüss alın. Dün bu günün qüssünü alıram qurbətinə Allah şam namazından sonra biri 15-i 30-u da 30, 29-u da 29-u. Allah deyir o üç qüssün üçünü də kamil alınsın bütün günahları bağışlayacağam. Baxdı bir də nə qüssüldü ta. Fəhmət ayda nə istirirsiz? Dehana ilə Allah bizi nəyinə çəkir öz rəhmətinə tərəf. Çəkir özünün rəhmətinə tərəf. Hər gecəsi bir dənə mələy ayrılıb, hər gecəsi bir mələy var. Ayrılıb nida edir göydən. "Dil xosh olsun Allahı münacat edənlərin halına. Xosh olsun Allah'a itaat edənlərə." Ondan sonra deyir həmən mələy gecələr deyir. Allah belə buyurur. "Məni sevəni mən də sevirəm. Məni eşidən mən də eşidirəm." Bağışlanmaq diləyirəm, yani bağışlayaram. Əş-şəhru <laughs> şəhri. Bu ay mənim ayımdır. <laughs> Əl-əbudu əbti. Bu bəndə mənim bəndəmdir. <laughs> Ər-rəhmətu rəhməti. Rəhmətdə mənim rəhmətimdir. Gəl bir addım rəhmətimi verim sənə. Bir də nə zikirdir, keçən demişəm sizə keçən ildə bu, bu zikri eləyim. Demişəm amma da məcburam yenə deyirəm. Bu zikir bir də nə kəlmədir? Əstəğfurullahə <laughs> əl-ləzi Zelzalal və İkram min cəmi zunub və asam. Allah deyir bu ayda 1000 dəfə kim bu zikri söyləsə, mən onu bağışlamasam mən Allah deyiləm. 2 dəfə Allah deyir. Mən onu bağışlamasam mən Allah deyiləm. Bu zikri söyləsən. 1-ci günün gecəsi, Rəcəb ayı səhədi, axşamı şam azanından sonra Allah deyir 10 dəfə duan 100% qəbuldur. Gəl istəməndən onun söhbətini eləmirik. 15-in 5-i ilə işim yoxdur. Amma onu 100% qəbul edir. İstər dünya, istər axirət. Ya istədiyini verəcəm sənə Allah deyir. Ya istədiyindən yaxşısını verəcəm. Axır ah, gəlirsən, 10 dəna gəlirsən. Sən təküssən. Təsəvvür eləyin. Gön nə deyilir qiyamət günün. Allah qiyamət günü ki insanlar gəlib ilahi səhnəyə, gəlib çatan kimi ilahi səhnəyə biri nida olacaq inşallah bunu eşidərsiz deyir nida belə olacaq ya rəcəb ya şəban ya şəhrə ramazan keyfa amalu hazal abd fikum kanat taatuhu lillah azza va jall danışılır rəcəb ayı ilə rəcəb ayında canlı baxın da. bunlar danışar bir <laughs> va Rəcəb ayına deyilir. Ay Rəcəb, Ay Şaban, Ay Ramazan ayı. Bunlar necə apardılar özlərini bu insanlar? İbadət edirdilər yoxsa yox? İtaət edirdilər yoxsa yox? Ay cavab verirdi, ay bizim Rəbbimiz. Sən itaətün üçün azıqə toplayırdılar. Sənin fəzil və mərhəmətini toplamağa çalışırdılar. Şükürdən razılığını qazanmaq istəyirlər. İtaatlə sənin sevgini qazanmaq istəyirlər. Təqva ilə günahlardan uzaqlaşmaq istəyirlər, amma bunlar istəyirdilər ya Rəbb-ül-aləmin. Hədis var, bu ayda kim 3 gün oruç tutsa, 3 gün Allah 900 ilin ibadətinin savabını verər ona. 900 il Hədis var, bu ayda kim 1000 dəfə Qulhu Allah surəsini deyə, belə günlərə 35 dəfə, 40 dəfə hər gün deyə 1000 dəfə Qulhu Allahdsa, Allah, Allah qiyamət günü 1000 dəfə peyğəmbərə nə qədər əcir verəcək? Həmin şəxsə o qədər verilsin. 1000 peyğəmbərə veriləcək. 1000 mələyə nə qədər mükafat veriləcək? Həmin şəxsə o qədər veriləcək. Allah onu sənin üçün ayırdı. La ilaha illallah zikr tövsiyə olunub. Sədəqə vermək tövsiyə olunub. Bir mövzü bağışlamaq tövsiyə olunub. Çox peşman olarsınız. Axır sözünə yetirəm. Çox peşman olarsınız. Bu ay gələ-gedə doğrudursa məlləmiyik. Baxın, bir nəfər gəldi, İmam Sadiqə yaxınlaşdı. Rəcəb ayının axırları. İmam Sadiqdən belə nəql edir. Bi falan ma nazara ilayya. Elə ki, İmam Sadiq mənə baxdı. Qaləli mənə belə buyurdu. Həll sumta fi hazə şəhr. Bu ayda oruç tutdun yoxsa yox? Hal sumta fi hazal şehr <laughs> oruç tutdun yoxsa yox? Qultu <laughs> la dedim tutmamışam. Vallahi ya Rasulullah, an dostu la tutmamışam. Bu imam mənə qayıtdı bir söz dedi. De, Səlim o qədər savab itirmisən ki, onun sayını yalnız Allah bilir. Mələklər bilməz. Onu hesab kitab yalnız Allah eləyə bilər. O qədər savab itirmisən. Ciz qayıtdım ki ağacan bir neçə gün ki qalıb. Tutsam o oruşdanlara verilən paydan mənə nəse verirlər? İmam cavab verdi: "Ya Salih, bir gün tutsun axırı bir günü. Allah sən sənə nələr verər?" Dedim: "Nə verər?" Dedi: "Can üstündəki bəzi insanlar çətin can alır, üzü də çətin can alır." belə hədisdə qeyd olunub ki, elə adamın canı alır ki, o qədər ağır çəkirlər ki, hədisdə belə oxşatdılar ki, bir qoyunun dərisini diri diri soysun, nə qəd ağrıyara qoyun. Bəzi insanlar belə can verəcək. O qədər qəlizdir. O anlarda o bir gün oruç tutmuşdur Rəcəb ayının axırı, o can vermək ona rahatlaşır. Qiyamətin çətin anları ona rahatlaşar. Bir də qəbr əzabı onun boynundan götürülür. Axırında bir gün dedim amma 2 gün tutsun. Axırında 2 gün. Sirat görbisindən keçsin, çox rahat keçəcəksən. Ayağın büdrəməyəcək. Əgər 3 gün tutsun, axırını 3 günü. Cəhənnəmin odundan xilas olacaqsan. Cəhənnəmin odundan Allah səni xilas eləsin. Xüsusilə tövsiyə edirəm sizə Rəcəb ayının 15-ini. Adem peygamber Allah'a sual verir Allah bu günler içerisinde sana en aziz gün hansıdır cevap verir ki Recep ayının 15'i mənə çok azizdi bilmem ne var Recep ayının 15'inde Recep ayının 13'ü El al Aleyhisselam'ın doğum günüdür Recep ayının 27'ci peygamber'e peygamberliği verilen gündür o günleri unutmuyorum Recep ayının 1. 2. 3. gününü hiç unutmuyorum unutmuyorum bu günleri saklamıyorum Qəzası olan qəza tuta bilər, qəzası olmayan müstəhab borusuzsun. Gün Allah sənələr verəcək o gün, Rəcab ayında, Şaban ayında Allahı qəlbinizə qonaq dəvət edəcəksiniz. Qalbinizin evin açırsınız, is Allahqə qonağım. Ol. Bu qonaqla nəcür davrandın, Ramazanda da sən o qonaq olcaysan, hə? o da səninlə ocura davranacaq. Rəcəb hazırlıqdır, Şaban hazırlıqdır. Rəcəbi Şabanı elə keçirdin ki, Ramazanı gözəl keçirdə biləsiz. Bilmək olmaz Ramazan nəsib olacaq yoxsa yox. Heç bilmək olmaz Rəcəbdə oruç tuta biləcəyi yoxsa yox. Xoş olsun o insanların halına ki, Rəcəb ayında oruç tuta bilirlər, zikr edə bilirlər və ibadət edə bilirlər. Allahumma inna nesəluke və nəduə ok bismikl azizul əzəm el əcəl el əkram.